İndi gerçətdə ikinci bir Hüsyan, Priqojin ikinci dəfə şahə qalxması gözləniləndimi? Rusiyada bir neçə Hüsyanlar olacaq. Elə ikinci, üçüncü ə, etapları Hı. da var, amma mən güman edirəm ki, bunun başında Priqojin dayanacaq. Priqojin öz missiyasını yetərincə yerinə yetirdi, Hı. qalib çıxdı, birbaşa qalibdir, çünki əgər qiyamçı adı verilirsə bir adama və ona satqın ona ə, ölkənin tarixinə zərbə, sonrasa Qərb idarələrinə işləyən bir adam. Hər hə, gör nələr dedilər amma, də, amma belə pass Putin açıq dedi ki, o belimizə zərbə vurdu və həmişə o sevdiyi sözü. Mən niyəcə onlar həmişə o arxadan zərbəni Hı -hı. çox, çox qabarddılar, amma bu dəfə də arxadan zərbəni yenə də qabarddılar. Ampriqoşun özü də o zərbələrinimsə ki, belə interpretasiyasını çox sevir, amma bu dəfə bu gün yenə dedi ki, arxadan bizə zərbə vurduldular və arxadan zərbə vurublarsa, o qiyamçıdırsa, o satqındırsa, həbs olunmalıdı. Və sən Mantikonu deyir, ki, vur ki Bəs ayo həps olunmuşdursa, o ya Belarusiyada görünür, ya Moskvada görünürsə, sonra Piterburqda görünürsə filan. Deməli sən onu həbs edə bilmirsən, o qalibdir. O nə hissidir? Prigozhin həqiqət başını gəlmək istəyirdimi? Və Prigozhin doğrudanmı özü belə qiyamçı və öz e, bunu heç kim bilmir. Bəli, bütün siyasətçilər deyirlər ki, onun arxasında FSB Fəzbə dayanır, FSB-nin içindəki qüvvələr dayanır, FSB-nin içində Putin artıq məğlubiyyət məğlubiyyət ərafəsindədir deyənə Rusiyanı xilas etməyisə, amma bunlar hamısı konspirasiyadır. Heç kim faktda Hı -hı. Mən qəşdirəm bir situasiya analizinin faktlara ə, biz indi dayanaq və fakt nədan ibarətdir? Fakt onun Prigozhin bir birdən-birə başlamadı ki. Bu adam 6 aydır danışır. Bəli. Və 6 aydır da öz məqsədini deyir. 6 aydır deyir ki, çayqul, çayqulun da bilirsiz bizim ə, millətin bir yaxşı sözü var, o söz Ə, çox pis ə, belə ə, məna və mahiyyət kəşf eliyib, amma sadə sözü də adam var yoxu söhbəti var belə. Sadə bir söz var yox yəni o söhbətdir və ə, sadə sözlərdir və o prigojunun həmin o var yoxunu və, deməli də doğrusu şayqunun həmin o var yoxudur. Prigojun necə lazımdır, hamsını mən təsvir elədim. Sizsiz o qız olsun, sizsiz o küləkən olsun, siz hər şeydə dedi belə. Amma dövlətin müdafiə naziri, dəyər e, müdafiə nazirinə sözlər deyillərsə, sən gəldin oturan əsgər görür, müdafiə nazirin həmin o ə hər tərəfli söyüşə məruz qalsa və cavab verə bilmirsə ki, indi də cavab verə bilmir. Düz indi sonunda danışıb, amma nə danışmaq istəyirlər, yəni, biabırdan çıxartdılar. Və ə, bu məqamda əsgər kim üçün vurışır? Orda, orada, orada demoralizə, amma Prigozhin özü üçün çalışır. Fakt ondan ibarətdir. Prigozhin deyirdi ki, ə, mən Şayguya nifrətliyəm. Şaygu Rus ordusunu məhv edir. Rusiya dövlətçiliyinə zərbə vurur. Şayqu rüşvət xordu, korrupsionerdi və bunu deyirdi. Və Şayqu da əvəzində o 6 ay dözdü, dözdü, heç bir cavab verəmədi. Götürdü birdən-birə bunun həmin o ÇVK-sını ləğv elədi. Ki gəlin sənədə qol çəkin, bundan sonra siz mənə tabesiz. Priqon onada getdi. Faktordan ibarətdir. Mən inanmıram ki, o Facebook-un içində mütləq kimsə onun arxasında dayanıb və indi gələcəm yenə yəni faktları göstərəcəm ki, niyə o da dediyim bu analizdə məntiqli məqamlar var. Prigozhin gəmen gəldi o e, qaydədən keçmək üçün imza atmaq üçün. Bu axı hamsı da şəhidlər axı. Rusiyanın milli qəhrəmanlarıdılar bunlar hamsı. Mm -hmm. Kadirov da milli qəhrmandı, Utkin də milli qəhrmandı, bilmən Pupkin də milli qəhrmandı, Prigozhin də milli qəhrmandı və o milli qəhrəman Xivası ilə gəldi. Həmin o pəncərəyə, yadlar qadının qorxusundan tez pəncərəni bağladı, bağladı ki, o bilmirdi nə edəsə. Yəni tezli bəcə bağla, pəncərə bağla pəncərəni bağla deyəcə pəncərə, bu dedik ki, görürsüz məni qeydətə alımurlar və demiş də axı Şaiqo gəlir imza at. Və mən burdayam. Özü yanında da çox bir ordu filan da yox idi, doğru mu? Mən burdayam, gəlmişəm imza atmağa, bunlar bəlkə pəncərəni bağlayırlar. Belə getsə, yerə də gedirdi. Fakt ondan ibarət idi ki, o gəldi Rostov'a. Rostovda olan ə, əhvalat məhf elədi Putin'in dibinə qədər. Çünki Rostovda çayqı da orda idi. Ora çünki Cənub ə e, dairəsinin baş qərargahıdır. Yəni Ukraynadakı bütün mərbə ordan idarə olunur. Maskovadan idarə olunmur, ordan idarə olunur. Rostov yaxındır Ukraynaya. Şayqud orda idi, Gerasiy də oradaydı. Onlar qaştdılar. Və ordakı generallar, onlar da milli qəhrəmanlardılar, bilisiniz, o Yevqurovlar, sonra o Alekseyevlər filan. Belə uşaq kimi oturdular Prigozhin, Prigozhin Prigozhi. onları danladaz qaldı, belə başdan bir çıtma filan da vursun. Samdə oynatdığın yerazgavarov və Yevqurov idi. Ya çağıladılar bular. Onlar niyə belə qorxdılar? Onlara dedil ki, mənə Şayqudünə Gerasiy lazımdır. Aleksey dedi ki, dedi ki bir zabiray. Və sonra Yəni bu müqavimətsiz Moskvaya kimi gələndə bütün Putinun ətrafındakı həmin o ə, möhkəm danışan ə, adamlarımız qarşıdır. Və indi Kəşfiyeat, xarici Kəşfiyeat da o təsdiqlər faktdır artıq. Təsdiqlə ki, bu gün də qaçmışdı. Medvedev də, özü Medvedevi qolxunu oğurub qaçmışdı. Onlar bilmir, Sladkaya aparıçkada olar həmişə bir yerdədilər. Medvedev hamı qaçdı, da hamı getdi. Heç kim Priqojin qabağına çıxmadı. Və Priqojin də nə etdi? Priqojin öz tərəfdarlarını garanti Qarant, garanti elədi. Və düzsünə e, utkin həbs olunub, nə heç kim həbs olunmayıb. Priqojin istəyir. Bax bu kasprologiyadır. Mən bu tərəf mən tərəfindən də balaca bir kasproqova ola bilər. Çünki nə üçün? Amma məntiq var. Bu yaxdı məntiqin məqamı ortalığa çıxacaq. Priqojin pul adamıdır, pul. O savaş adamı deyil. O zekti, o bilmirəm restoran həmişə sahibi olub. O pul olan biznesmendir, onun. O mənə elə gəlir ki, yaxşı pulunu aldı. Ki mənə bu qədər pul lazımdı. Garantiya lazımdı istədiyim yeri gəzəcəm istədiyim və bütün də o ə, imzasız, filansız soyqunu yerində əyləşdirdi, otuz zurddu və ondan sonra da dedi ki, mən Rusiyanı xilas etmək üçün, əslində Rusiyanı məhv etdi o. Çünki bütün dünya gördü ki, Putin kimdir? Rus ə, kağız pələngdir və rus ə, dövlətçiliyi 2 3 4 12 tankla amma yol üzündə fikrim. Ona müqavimət göstərəcək yeganə qüvvə həmin Suravikindi. Bəli. Həmin o hava qüvvələridir. Mən anlaya bilmirəm indi ki, Prigojinün əlində nə silahlar var ki, o rus vertolyotlarını necə qorandır edir elə belə rahatdona vurabilmirləri. O onların amerikan silahları, NATO silahları var. O bütün o 5 vertolyotu da vurdu, ən bahalı təyyarəsini də vurdu. Yəni kim üzərinə gəldisə, o gələn kolonun bütün hamısı vuruldu ular. Prigojin rus ordusa da göstərdirsə, vuraram da, dağda da vur, bir nəfər də burnu qanamadı Prigojin tərəfindən. İndi Prigojin dünyada ən populyar adamdır. Bütün dünyə onu tanıdı. Rus ordusundan da qorxduğu məlum oldu. Bütün dünya onu bu günlərim əsiz cəzāsız qalmış bir qiyamçı. Belə şey yoxdur dünyada cəzası qalmış qiyamçı olmur. Ya qiyamçıya cəza verirlər, ya qiyamçı qalib gəlir. Burda nə bu tamamilə qalib gəlib? Nə üçün ona cəza verə bilərlər? Hər şey rusçadır. Və ona görə də burda Prigojanın şəxsiyyəti artıq başqa mənalə gəlir ki, məqamlarda digər şəxsiyyətlər ortalığa çıxardacaq. Rusiyadakı qiyamlar hələ irəlidədir. Rusiyanın ə, dağılma prosesi çoxdan start götürüb, amma indi daha da ə, siz fikir verin də 1 bundan əvvəlki geri qayıtsaq biz bax zaman düyməsini basıb geri qayıtsaq görərik ki Prigozhin deyəydilər bizə ki, Prigozhin qiyam eləyəcək. Biz, biz hamımız burada da bizə də deyədilər biz yerədan baş qarab olub. Prigozhin dövlətçiliyinin, yəni ki, Rus dövlətinin bu günün sağalı o dövlətin əsas savaşan qüvvəsi İndi bütün bu frigorijin əleyhinə danışırıq. Ukrayna qalıb qırağda. Hə, nə oldu? O məşhur orqanoflar mifivari, qədim əsətləri var, Yunan əsətləri. Orda Yason daş atır düşmənin içə və düşmən başdır orda bir-birini qırmağa. Ay, bax indi Rusiya bir-birini qırır.